necə yol edəcəksən, sənə görə İslam edəcəksən, sən... Bax da vəziyyətə, hə, öyrək. Gəyəm, bir səhv aşkilər, bir səhv, burdan. Su suda çox alır. Son hazırda qapıları bağlamışım, heyəti vəziyyətə başa kesin. Heyətdə bundan yüksək yüksək. Bu dağlayım orada. Televizor da çıxartdım yukarı. Onu dəyişmək lazım idi, o bir CD, bir sürü şey var. Tur çıxar öyle. Kendi hardası olanı var, o kapı uçkası var, görsün onu işte, dedi kapı uçkası. Frantla eyni bizim seviye, heyetin seviyesi. Frantın hündürlüğü bizde tahmini metreden bir metre, ne kadar sudur. Her bir şeyinde heyette neyin var suyun altında. Ne ithal oldu? Bir daha da o. Maşını, çörek maşını.